Second. Вот, бензин, какой нам дать, мамон дать, он там на рынке будет. Шестую квартиру за него увидишь сразу. До 24 напиши. Yanaqtıraqlarım qaçıb getdi. Bizə vaqonda aldı ha. Ana qaçıb. Onu qaçaya gəlib qaçmayıb. Git gəldi. Ha, səhərdən bizə də. Oğlum. Qalyanı yolğa qaçıb getdi ko. Tez bile. İki tasını uçladı. Merhaba.